sosial şəbəkədə ayrı-ayrı şəxslər tərəfindən müxtəlif iddiaların səsləndirilməsi başa düşüləndir. Ağır hadisə baş verib və hər bir kəs bu hadisə ilə əlaqədar fikir və mülahizələrini bölüşür. Ancaq həqiqətin nədən ibarət olması, o hadisənin niyə baş verməsi, o hadisə baş verməməsi üçün nələr ola bilərdi? Bütün bunlar istintaq hərəkətləri ilə öyrəniləcəkdir. Hər bir xüsusat müstəntiqlər tərəfindən eləcə də təyin olunan müvafiq ekspertiza nəticəsində ortaya çıxması qanunverici uyğun təmin olunacaq.